Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əvvəldən demişəm, efirə tək çıxmağa layiq olanlar bizdən böyüklərdir. Bugün Aygün Kazımova tək çıxsın. Onun sənəti özü haqda danışacaq o qədər mövzusu var. Bir gün səhərdən axşama kimi aparıcı bezmez ona sual verməkdən. Bir az xəbər verir ki, bu sözləri müğənni Şəbnəm Tovuzlu birəbir proqramında deyib. Sənətçi həmkarı Damlanın verilişlərə tək çıxma tələbini tənqid edib. Damlanın şəxsi işidir, qarışmıram, özü bilər. Damla, mən niyə çıxaq? Bəlkə 4-5 ildən sonra olar. Mənim üçün də, Damla üçün də bu tezdir. Özümüzü ucuzlaşdırmıram, bizim də etdiklərimiz və sevənlərimiz var. Amma 2 saat efirdə qonaqlarla olanda daha maraqlı keçir. Tək olanda tamaşaçı da bezir.